saçımızda ocaqlı dazlıq nədir? Ocaq deyəndə ağlınıza başqa yanan bir ocaq gətirməyin. Sadəcə kiçik ölçülü dəmir qəpik formasında saçın tökülməsidir. Bu qəfildən olduğuna görə insanlarda narahatçılıq yaradır. Yəni bir var ümumi saç tökülmə, bir də var ki, bir insan yatır durur, ya özü, ya bərbəri, ya kimsə ailədən biri qəfildən baxır ki, belə bir saçda və çox böyük həyəcan içərisində həkimə müraciət edir. Səbəblər çoxdur. Stres faktordan tutmuş əsəb sisteminin pozuntusu, vitamin çatmazlığı, mədə-bağırsaq sistemi xəstəlikləri və ilaxir və s. çox səbəbdən yarana bilir. Amma burada nə etmək lazımdır? Bəzi çox insanlar deyir, məndə yaranmışdı, sonra keçdi, getdi. Ola bilər. Tamamilə düzdür. Yaranıb bir səbəbdən yaranıb, heç müraciət eləmədən bilir. Müəyyən bir vaxtdan sonra özündən tüklənə bilər həmin o ocaqlı dazlıq dediyimiz yer. Amma bunu heç də sizi həmişə kiminsə dediyi qonşuların, dostların, ətrafın dediyi sözü rahat eləməsin ki, sarımsaq sürt keçəcək deyə bir şey yoxdur. Keçməyə bilər, arta bilər və gəlib ciddi bir şəkil alar. Artıq ondan sonra müalicə də çətinləşir. Ona görə mütləq dəri həkiminə müraciət olunmalıdır. Artıq həkim özü qərar verəcək. Anamnez toplayacaq sizdən. Bu proses nə vaxtdan yaranıb? Genetika ilə bağlıdır, bağlı deyil. Hansısa bir xəstəlik varmı? Doğrudan da altda yatan çox bir ciddi bir fəsad varmı? Bu araşdırılandan sonra yerli müalicələr, yerli inyeksiyalar olur, mazlar olur, müəyyən bir lasyonlar və oradan qısa müddətdə həmin saçı bərpa eləmək olur. Və ən əsas odur ki, siz bir də daha belə bir görüntü ilə, belə bir narahat bir vəziyyətlə qarşılaşmırsınız və daha gözəl, çünki gür saçlar insanın gözəlliyidir. Həmişə gözəl olun.